Öz arşınla ölçme. Siz artık uzunluk ölçü vahitlerini tanıyırsınız. Milimetre, santimetre, desimetre, metre, kilometre. Göründüğü kimi onların her birinin adında metre sözü işlenir. Metre anlayışı tekriben 200 yıl evvel Fransa'da meydana gelmiştir. Bundan 100 yıl sonra metre ve onunla bağlı ölçü vahitleri diğer halklar tarafından da kabul olundu. O vaxta kadar ise halklar müxtəlif ölçü vahitlerinden istifadə edirdiler. Bu ölçü vahitlerinden biri de arşın idi. Arşından esasen tacirler parça ve başka materialları ölçerken istifadə edirdiler. Lakin uzun müddət arşın dəqiq ölçü vahidi olmamışdır. Belə ki, qədimdə insanın burnundan başlayaraq bir qolu boyu barmaqlarının ucuna qədər olan məsafəni bir arşın kimi qəbul edirdilər. Bu ölçü təxminən 70 cm bərabərdir. Lakin insanın öz ölçülərindən və qolun necə açılmasından asılı olaraq arşın dəyişirdi. Bəzən tacirlər bundan istifadə edərək alıcıları aldadırdılar. Belə olduqda, hökmdarlar ağac və ya metaldan arşın hazırlatdırıb, hamının bir arşından istifadə etməsinə qərar verdilər. Lakin yenə də hər ölkədə bir arşından istifadə edirdilər. Məsələn, Türkiyədə iki cür arşın var idi. Memar arşını və çarşı arşını. Memar arşınından tikintidə, çarşı arşınından isə ticarətdə istifadə olunurdu. Rusiyada da dəmirdən arşın düzəltdirib satışa buraxmışdılar ki, hamı bir arşından istifadə etsin. Rus arşınının uzunluğu 71 cm idi. Üzeyir bəy Hacıbəylinin məşhur Arşın Mal Alan filmində Əsgər bəy satdığı parçaları belə bir arşınla ölçür. Hər xalqın öz arşınının olması beynəlxalq ticarətdə çətinlik yaradırdı. Odur ki, müəyyən dövrdən sonra xalqlar metrik ölçü vahidlərini qəbul etdilər. İndi öz arşını ilə ölçmək ifadəsi məcazi mənada işlədilir. Biri öz bildiyi kimi, öz xasiyyətinə uyğun hərəkət edəndə, başqalarını da bu baxımdan qiymətləndirəndə tez-tez bu ifadəni eşidə bilərik. Məsələn, paxıl adam başqalarının da özü kimi paxıl, xəsiz adam başqalarının da özü kimi simic olduğunu düşünəndə həmin adam haqqında hamını öz arşını ilə ölçür deyirlər.